Gülbahar xanım son zamanlar, yəni pandemiya dönəmindən öncəki vaxtlarda ən son gedib musiqi yazdırdığı, hazırlaşdığı dönəm nə vaxt olub? Bu yəni ki viruslar, pandemiya ilə adını demək istəmirəm o o xəstəliyə qarşı əsəb yaranım məndə. Hə, tək deyilsiz. Yəni ki biz sizinləyik. Hə, yəni mahnı hazırlayırdıq. Rəşad var mənim aranjmançım. Elə gələndə onu danışırdıq. Biraz deyindim dalıcan. Biraz gecikdi. O gecikməsəydi mahnıları hazırlayırdı. Hə, bir 4 dənə mahnı. Bax görürsüz. Əldən qalan 50 il qalır burada deyirlər. Doğrudan elə belə musiqisi deyil. Rəşad bir yerdə çalışırıq. Rəşadla Allah var. Yaxşı onun ideyaları var. Məsəl üçün mən hansı mahnını istəyirəm onu ifa edeyim. O mənə dişi yox, bu yani yox. Ya məsəl üçün deyirəm bunu istəyirəm. Deyir elə düz istəmirsən, düz seçmişsən. Va yani ki mən oyuna çox məsləhət. O məsləhətləri mənim ürəyimcəndir. Ona görə Rəşad indi biraz hazır oldu. Hazırlasın onları. Deyəsən ikisi hazırdı məncə. Daha indi vaxt yoxdur, ancaq yazdıracağım. Çünki biz siz necədir? Elə bilin ki bizdə də musiqilər bizim evladımız deyim, ya təzə yeni nəsə alırıq. Mən bir doğma olur sizin üçün, özəl olur. Mən məsəl üçün, vaxt olub ki, səhər 6-da 5-də çıxırıq da səs yazma studiyasından. Bütün günü orada oluruq. Təsəvvür edin ki, o cünlə yorğunluq, yuxusuzluq. Mən yenə özümə qulaq asansa gəlirəm, yəni ki, qulaq asıram. Sonra yatıb durandan sonra mənə yuxu kimi gəlir, ha. Tamam, mən ona qulaq asdım. Yəni, doymuram da. Adam elə istəyir ki, öz səhvini tutsun. Özüm mən həmişə deyirəm ki, efir elədi ki, efirdə müğənniyə baxırsan, ya elə instrumentalistə baxırsan, nəsə bir giyimində qalır fikrin, bir saçında qalır fikrin. Musiqiyə bir 50% nəsə də 50-50 olur. Ancaq radioda olanda bir dənə onda görə, yəni ki, barmaqları düz işləsin. Fikrini tam yönləndirirsən ona. Səsində bir şey, yəni ki, səs qaçmaq deyirlər də onun həm xaricisi. Belə şey olmasın da, düzdür bizim müğənnilərdə. Elə şeylər, elə aparaturalar var ki, səs yazma studiyasında hamısını təşkil edirlər. Bütün qüsurları aradan qaldırır. Qüsurlar, bəli. Amma ki, yenə biz biləndə bilirik, elə cəmaat da bilir. Evdə elə insanlar oturub ki, onlar musiqiçi deyirlər, ancaq musiqini bəzi musiqiçilərdən yaxşı hiss edirlər. Düzdür, doğru buyurdunuz. Ona görə, inşallah yazdırarıq da. İnşallah, inşallah.